nə qədərdir? Qarabağ və Şərqi Zəngəzur üçün 44 gün, Xankəndi üçün 23 saat, ermənilərə əsir düşən əsgərlərimiz üçün isə 1 gün. Hüseyn Axundova ömürlük həbs cəzasının verilməsi ilə azad olunması arasında cəmi 1 gün var. Axşam oğulsuz keçəcək bir ömür üçün gözünə yuxu getməyən ana səhəri reallaşan yuxulara açır. Tarixi və təqvimi dəyişmək qüdrətində olmaq hər insanın işi deyil. Deyirlər ki, hər kəs zamandan, zaman isə yalnız Misir ehramlarından qorxur. Bu əzəmətli ehramların artıq coğrafiyası dəyişib. Biz zamanla yarışaraq haqqımız olan 30 ili geri qaytardıq. Ehramımız isə həmişə Qarabağ olub. Azərbaycan üçün ümidlərin bitməsi anlayışı artıq yoxdur. Torpaqlarımızı qaytardıq, ədaləti bərpa etdik, Ermənistanın ömürlük həbs hökmü oxuduğu əsirlərimizi azad edib, sülhə doğru böyük addım atdıq. Akşin Bəbirov və Hüseyn Axundovun canı ona görə qiymətlidir ki, onlar məhz Azərbaycan vətəndaşıdır. Damarlarından zəfər qanı axır. İki azərbaycanlı nəfəsi üçün 32 ermənini İrəvana geri qaytarırıq. Onlardan 26 nəfəri 13-14 dekabr 2020-ci il tarixində Hadrut istiqamətində həyata keçirilən antiterror tədbirləri zamanı həbs edilən ermənilərdir. Altısı isə müxtəlif vaxtlarda Azərbaycan-Ermənistan sərhəddi, habelə Laçın sərhəd buraxılış məntəqəsində tutulan şəxslərdir. Öz torpaqları üzərində suverenliyini bərpa etmiş, ərazi bütövlüyünü yenidən bərpa etmiş Azərbaycan üçün həm dünyaya da bir diplomatiya, siyasi etika dərsidir ki, biz bütün bu məşəqqətlərə, bütün bu 30 il ərzində məruz qaldığımız işğala, dağıntılara baxmayaraq, regionda sülhün əldə edilməsi, stabilliyin yaradılması, regional əməkdaşlıq üçün yeni imkanların yaradılması baxımından biz Ermənistanla belə bir razılığın və üçüncü tərəflərin, vasitəçilərin iştirakı olmadan çox önəmli məsələdir ki, iki tərəfli əsasda əsirlərin dəyişdirilməsi ilə bağlı çox önəmli bir razılığa gəldik. Bu da bizim öz vətəndaşlarımız üçün də nə qədər onların hüquqları, onların təhlükəsizliyi üçün də nə qədər qayğı ilə, nə qədər həssas yanaşdığımızı göstərir. Əlləri minlərlə azərbaycanlının qanına bulaşan terrorçular isə bu siyahıya aid deyil. Teröristlər heç vaxt qaytarılmayacaq. Araik Arutunyan, Bako Saakyan, Arkadi Qugasyan, Ruben Vardanyan, Vagif Xaçaturyan və Alyosha Xostrovyan kimiləri zamanında itirdikləri humanizmi bugün Azərbaycan hökumətində axtarmamalıdırlar. Hərçənd biz mühakimədə ədalətli davranmaqla öz humanizmimizi qoruyuruq. Ədalət isə onlar üçün amansız olacaq. Bütün bunlar isə ortaq dil tapmağa mane olmur, çünki Venn diaqramı üzrə baxsaq, hər kəs payına düşəni götürüb, indi isə kəsişən nöqtələri birləşdirmək lazımdır. Yalnız bundan sonra sülh müqaviləsini tamamlamaq olar. Prezident İlham Əliyevin 44 günlük müharibədən indiyədək apardığı siyasi xətt yalnız və yalnız sülhə nail olmağa hesablanıb. Tarixdə ilk dəfə olaraq Azərbaycanla Ermənistanın birgə məlumat yayması prosesi bir xeyli sürətləndirdi. Ermənistan tərəfindən də həqiqi sülhə atılan bu mühüm addım mahiyyət itibarilə regiondakı hər bir insana və ümumi sülh mühitinə birbaşa təsir göstərir. Torpaqlarımızın işğaldan azad edilməsi ilə biz təkcə münaqişənin həllinə nail olmadıq. Eyni zamanda münaqişədən sonra post-münaqişə dövründə münasibətlərin yaxşılaşdırılması istiqamətində də praqmatik əməkdaşlıq etməyə, addımlar atmağa hazırıq. Yəni, işğalın nəticəsinin aradan qalxması ilə göründüyü kimi dünya da bunu başa düşməlidir ki, işğalın başa çatması ilə deməli, bütün məsələlər müsbət şəkildə, müsbət istiqamətdə həll ola bilər. İlkin məlumatlara görə məhbuslar sərhəddə dəyişdiriləcək və proses ən geci bir neçə gün ərzində baş tutacaq. Bəyanatda əsirlərin dəyişdirilməsi isə yeganə xoş niyyət deyil. Ermənistan COP29-a ev sahibliyinə öz namizədliyini geri götürərək Azərbaycanı dəstəkləyib. Azərbaycan isə Ermənistanın Şərqi Avropa qrupundan COP-un büro üzvlüyünə namizədliyini müdafiə edib. Ermənistan və Azərbaycan XİN başçıları dekabrın 11-də Brüsseldə Şərq tərəfdaşlığı sammitində iştirak edəcəklər. Həmçinin tezliklə Vaşinqton rəsmilərin sülh prosesi ilə bağlı danışıqlarına ev sahibliyi etməyə hazırlaşır. Nəhayət, tarixi sülh müqaviləsi Kandardadır.